işlər əsasən zövq tələb eləyir. Bu zövq olmasa bu işlərin heç biri ərsiyə gəlib çıxmaz. Zövq olandan sonra bu işlər işlədikcə daha da insan maraqlanır, daha da genişləndirir, işləri artırırsan. Dərzlik də doğrudan rəssamlıq da tələb eləyir. Yəni, mütləqdir ki, rəssamlıq qabiliyyətin olmalıdır. Hətta mən deyərdim, musiqi duyumun gözəl olmalıdır. İnsanları anlamağı bacarmalısan.